Sosial şəbəkələrdə hər kəsi kövrəldən şəhid hekayəsi yayılıb. Big Az xəbər verir ki, şəhidimiz Mayur Akşin İbadovun qızına yazdığı məktub hər kəsi göz yaşına boğub. Şəhidin tabutunu evinə gətirdikdə yeni dünyaya gələn körpə qızı üçün yazdığı məktub da ailəyə verilib. Məktubda yazılıb: "Gözəl qızım, sən həyatını vətənimizin azad və müstəqil olması, ərazi bütövlüyümüzün qorunmasına özünü həsr etmiş bir Azərbaycan zabitinin qızısan. Hər zaman başını dik tut."